Salam millet, ben Fert Vəliyev ve bugün sizlerle beraber Ramil Şeydəyevin penaltisini dünyanın en güçlü oyuncuların üzerinde deneyeceğiz. Evvela bunu bildirmek istedim ki, video ironiya karakteri daşır ve video gülmək üçündür. Sadece gül ve keç. Bunu bildirmek istedim ki, Ramil Şeydəyevin penalti attığı qapıcı ilə bütün gücün oyuncuları yoxlayacağıq. Məsələn, keçdən xaricdən götürsək, bu Cristiano Ronaldo var. Keçdən xaricdən götürsək, Cristiano Ronaldo vuran. Sizə məqsədi göstərim. Məqsəd budur ki, Messi və qarşımıza Kurtuva var. Messi ilə bu qıraqdakı zərbələri vuracaq və Ramil Şeydəyev kimi zərbə vurmamağa çalışacaq. Yəni, Ramil Şeydəyev nə edir? Ramil Şeydəyev topa tık. Yəni tık. O top çamdan vur. O topu vur bura. Elinden çıxardı onu geçsin. Neyse, kısacası konsept buydu. Eğer ki video tez bir vaxta like alsa, tez bir zamanda da yeni bir dünyanın en pis komandasının rebildi gələcək. Bunu daha çox belə ne de deyim. Öpürəm, sən olandı arkadaş. İlk futbolcumuz Messi'dir. Ramil çok zayıf oyuncudur. Ramil oynaya bilmir. Bravo, bravo. Come here, bravo. Ana başa, bravo. Ana başa. İndi isə Messi'dən düppələmdüz bir gol. Ramil belə vursaydı, biz 2-0 udardıq. İndi isə can qardaşımız Neymar Junior. Topun arxasındayıq və qapıçının o ayaq titrəmələrini artıq Neymar hiss edir, deyir. Bu nə bomba bir iş. Neymar, Neymar, dayan, dayan. Dur, gel bakayım buraya. Gel. Yap dansını. Asla. Messi'den sonra Neymar da bunu bacarabilecek mi? Ve Neymar ise hal-hazırda dünyanın en güçlü oyuncusu olan Mbappe. Mbappe topun arkasındadır ve Ramil Şeydəyevin intiqamı için çok pis əsəbləşdi. Dostlar, Ramil Şeydəyevin intiqamını alabilir Mbappe. Mbappe artık çok üzgündür ve o can kardeş olan Ramil Şeydəyevi unuda bilmeyecek. Növbəti oyuncumuz Cristiano Ronaldo. Cristiano Ronaldo vuranda, zərbə vuranda. Ronaldo çox səbirsizdir və o da öz qardaşlarından biri olan böyük qardaş Starship Brat olan Ramil Şeydəyev üçün topun arxasına keçdi. Qarşımızda Gentin kapitan var, quruş və Ronaldo. Ronaldo. Bu arada video kısa olabilir çünkü hakikaten videonun konseptini fikirləşəndə bu kadar kısa olacağını düşünmürdüm. Video bu hissəsinə qədər Mbappe birdən ata bilməyibdi. Onu da bilmirəm niyə ata bilmədi. İndi isə Ramil Şeydəyevi sevən bir qız kimi Alişar Rəhman, bilmem necə tərcüm olunur ama onu bilmem, hamınız tanıyırsınız bunu. Ve o da Ramil Şeydəyev için intiqam almağa geldi. İndi isə topa büyük bir zərbə geldi ve mühteşem bir gol. İnanılmaz bir gol atır. Neyse, ben biraz burada penaltı atacağım, sizdeki videoya devam edeyim. Ve onun yanına Muhammed Salah gelir. Deyir ki, kardeşim geldim ben, geldim senin köməyinə, narahat olma. İndi isə topun arkasında Muhammed Salah var. Muhammed Salah'dan bir vuruş. Videonu edilirken gördüm ki, kapçımız Gentin kapçısı değil, Kurtuaymış. Mən də dedim ki, niyə kompüteri açıb yenidən Gentin qapçısını qoymayaq. İndi Salahla yerimizə keçdik və qapçının içindən keçməyə gəlmişik. Qardaşımızın Ramil Şeydəyevin intiqamını almaq üçün gəlmişik Muhammed Salah. İndi isə Ramil Şeydəyevin ən sondan ikinci dostu olan Son gəlir. Ən sondan son gəlir. Bilirəm bir şəhərini. Hər daşını, hər asfaltını, hər... İndi isə son topun arxasında sondan sonuncu son vurdu. Oo, ay qaqa, bunlar çox istəmirmiş ki Ramil Şeydəyevi. Bunlar çox istəmirmiş ki. Bunlar arxadan vuranıymış, arxadan vuran. Bunlara bax, bunlara. Ay da, ay sondan sonuncu. Mən də dedim ki, gətirin bura Ramil Şeydəyevi. Gətirin qaqa, gətirin. Ramil Şeydəyev vursa vuracaq. Və sonda Ramil Şeydəyevlə penaltiyi yoxlayırıq. Bu arada like atmamışsa like atsa çox sevinirəm. Ramil Şeydəyev gəldi, Ramil. Dostlar, həqiqətən ironiyanı qoyaq bir kənara. Onu demək istəyirəm ki, Ramil Şeydəyev gözəl penalti vururdu və bu qədər sosial mediada necə deyim, linç konusu olması da qəribə gəldi mənə. Çünki
Ne bileyim, adam farmazonluq eləyir, yəni farmazonluğunu çıxartsaq belə yenə də o qədər bərbat bir oyunçu deyil. Ancaq mənə desəniz ki, Ramil Şədiyev getsə, yaxşı olar, qalsa, mənim fikrimcə düzgün bir pula satılsa daha normal nə olar. Bilmirəm, bəziləriniz bilirsiniz ya da bilmirsiniz, Qarabağdakı bütün, yəni Qarabağ qalsın, bütün komandaları, penalti və kapitanlarını bilirsiniz ki, baş məşqçi seçir və bunu da təbii ki də baş məşqçi seçmişdi. Musa Qurbanlı vura bilərdi, Musa Qurbanlıya da çox güvənirdi, ancaq yəni həqiqətən qazanan oydusa, mənim fikrimcə də o vurmalı idi, biraz üstünə düşsəydi bəlkə penaltini götürərdi. 2-0'lıq üstünlüklə Gentin meydanında rahatça udmağımızı ümid edirdim. Amma 1-0'lıq üstünlük elə bir üstünlükdür ki, yəni həqiqətən adamlar 2 dənə gol vursalar bizi keçirlər. Nəysə əziz dostlar, məndən bu qədər. Bundan sonra İroniya videolarımı çəkməyimi istəyirsinizsə, videoya like ataraq bunu mənə bildirə bilərsiniz. Bundan əlavə hansı klubumuz Çempionlar Liqası və Avropa Liqası, Konferans Liqasına getsə, belə-belə videolar gələcək və klublarımıza dəstəkdə duracağıq. Eyni ilə Ramil Şeydəyevi bugün qaraltmadıq, falan eləmədik, sadəcə elə belə məzələnməyə bir şey elədik. Yəni, bunu da ciddiyə almayın, xahiş edirəm. Ya və ya Ramil Şeydəyevin özü bu videonu izləyirsə, həqiqətən ciddiyə almasın. Bilmirəm, Azərbaycanca bilir yoxsa bilmir. Nəysə, məndən bu qədər əziz dostlar. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Digər videolarda görüşmək üzrə. Sabah atlası bir dənə videom var. Videoya tam like gəlsə, onda ikinci videonu göndərəcəm, gəlsin. Sağ olun, salamat qalın. Bye bye.